Şamaxı rayonunda 2 nəfər suda boğularaq ölüb. Bugün axşam saat 20:00 radələrində rayonun Əngəxaran kənd sakinləri, 2006-cı il təvəllüdlü Ağa qardaş Rəhimov həmyaşıdı Fərid Rəcəbov və 2008-ci il təvəllüdlü Rəvan Mirzəyev qız meydan kənd ərazisində yaradılmış süni göldə çimərkən boğulub. Ağa qardaş hadisə yerində Rəvan Şamaxı rayon mərkəzi xəstəxanasında dünyasını dəyişib. Həkimlərin səyi nəticəsində Fəridin həyatını xilas etmək mümkün olub. Hazırda rayonun hüquq-mühafizə orqanlarının əməkdaşları hadisə yerindədir. Faktla bağlı Şamaxı rayon prokurorluğu tərəfindən araşdırma aparılır.